Hansı böyrək daşı daha dəhşətli ağrı verir? Ümumiyyət belə deyək də, bu çünki səhv eləmirəmsə, böyrək daşlarının bəziləri daha obesilərə nisbətən şiddətli ağrı verir. Böyrək daşları ümumiyyətlə nə zaman ağrı verir? Biz sidik axınını qapıyanda, sidik yolunu tutanda, tam qapıyanda. Məsələn, mərcanvari daşlar barəsində nə deyə bilərik? Mərcanvari daşlar o mərcan şəkilli olduğuna görə, mərcan formasına görə biz mərcanvari daşlar dedik. Bu böyrəyin kəsələyən sistemini tamamilə tutur. Bunlar bir o qədər kəskin ağrılar vermir. Bəzən xəstələr təsadüf müayinə nəticəsində aşkarlanır ki, xəstədə 5 santim ölçüsündə bir daş var, amma xəstədə heç bir ağrı yoxdur, əlamət yoxdur. Amma xəstə gəlir ki, 5 milli daş düşürüb, amma o xəstə gecə səhərə qədər yatmayıb və kəskin ağrılarla, kəskin ürək bulanma, qusma, təzyiqin qalxıb düşməsi çox əlamətlər verir. Amma mərcan dediyimiz daşlar xəstələrə bir o qədər ağrı vermir. Amma onun da zaman qaldı, zaman keçsin, daha ağır fəsadları var. Necə fəsadlar olur? Böyrəyin parenximasının atrofiyalaşması, böyrək o, hansı ki sidik süzən hissəsinin kiçilməsi, nazilməsi baş verir. Orada iltihab proses baş verir, abses ola bilər, böyrək ətrafında paranefrit baş verə bilər. Yəni bir növ o daşın orada olduğu müddətdə böyrəkdə infeksiyanın iltihab prosesinin baş verməsi üçün mümkün şərait yaranır. Yəni, o baxımdan o mərcanvari daş ağrı vermir deyə biz bəzi insanlar ilə fikirləşir ki, lal daşdır məndə, ağrı vermir. Bəzi həkimlər də, digər ixtisaslı həkimlər də deyir ki, lal daşsa da, ağrımasa da toxunmayın, dursun. Amma qətiyyən elə olmaz, yəni qətiyyən yanlış yanaşmadır.